Məhəmməd İbrahimi, Məhəmməd Nuri və Şəhram Qudərzi Azərin 23-də Yahya Güləhmədinin digər yetirmələri kimi məşqə qatılıblar. Məlumata görə Azərin 22-sində klubun icraçı direktoru Mustafa Acorlu oyuncularla görüş keçirdikdən sonra onların takımda qalacaqları barədə qərar qəbul edib. Artıq adı çəkilən oyuncuların Azərbaycan takımında oynayacaqları və mövsümün ikinci yarısına hazırlaşdıqları qətiləşib. Bu arada əskərlik xidmətini keçirmək məqsədi ilə traktora qoşulan Rıza Şərbəti də Azərin 23-də keçirilən məşqə qatılaraq rəsmən fəaliyyətə başlayıb. Traktor oyuncularının rəğbətlə qarşıladığı Şərbəti takımın İsmaili Fər, Pəhləvan, Mehdipur və İslami Xahdan sonra 5-ci əsgər oyuncusu olacaq.